Sülh müqaviləsiyle bağlı olarak ben onu qeyd edə bilərəm ki, bu istiqamətdə siz bilirsiniz ki, danışıqlarda belli bir fasilə baş vermişdi. Buna bakmayaraq, mətn üzərində işler devam etdirilirdir. Lakin Münhen Təhlükəsizlik Konferansında Azərbaycan Prezidenti ve Ermənistan Başnaziri arasında baş tutmuş görüşdən sonra artık yeni bir yeniden prosese start verilmesi barədə karar vermişdi ve yaxın günlərdə Ermənistan nümayəndə heyəti ilə sülh müqaviləsi üzrə fiziki olarak danışıqların keçirilməsi planlaşdırılır.